Yəni bax bu şampundan danışdım ki, yəni quru şampun mən Oriflame-dən qabaq quru şampun görməmişəm. Bəlkə də var, amma görməmişəm. Amma bildim ki, sən demə, tələsəndə, başı yumağa vaxt olmayanda və yaxud ki, saç yumaq hansısa bir səbəbdən belə deyək, əks göstəricidir. O zaman bundan, yəni su ilə təmas əks göstəricidir. Bundan saça fısqırdı, saç dibinə fısqırdı, saçı təmiz hala salmaq olur. Və Harix seriyasında gördük ki, eyni zamanda saçları qalınlaşdıran, baxın bu peşəkar seriyadır. Bu elə belə adi bir saçı yuyan şampun deyil. Saçların uzanmasını stimullaşdırır. Saç çıxardır da belə deyək ki, 1 millimetrdə olan saç köhlərinin sayını artırır. Fikrimi yəqin çatdıra bildim. 1 millimetrdə olan saçların saç tüklərinin sayını artırır. Yəni yeni köhçüklər əmələ gəlir. Çıxan saçın sayı artır. Saç tükü çoxdursa həmin yerdə deməli saç da qalındır. Onun üçün xüsusi şampun, onun üçün Expert Neo Activator Tonic və eyni zamanda həcm verən vasitədir. Və bunun da gözünə həm də masaj eləmək üçün xüsusi masajör saç baş masajörü bu da nəzərdə tutulubdur. Və tonik üçün deyilir ki, həmin toniki quru saçlara yuyulmuş və yaxud quru, amma bu şərtlə ki, təmiz olsun. Çəkilir gündə 2 dəfə. Gündə 2 dəfə. Deməli, saça qulluq lazımdır, xüsusi qulluqdur. Qalınlaşdırmaq istəyən insanlar gündə 2 dəfə yaş olsun və ya quru olsun, bu şərtlə ki, saç təmiz olsun. Ona vururlar. Sonra bir də var ki, nəm saçlara prosta vurur. Həmin bu 31-142-ni, bu isə saça belə de həcm verir. Bir də bir Hair X-də seriya var. Bu isə yaş əleyhinə. Məsələn, mən Oriflame sayəsində bildim ki, sən demə insan yaşlaşanda saç da yaşlaşır. Düzdür, özüm yaşlaşmışam deyin, özüm də bunu bilirəm. Amma ümumən ilk dəfə burada gördüm ki, insan yaşlaşanda saçı da yaşlaşır. Saçın keyfiyyəti ölür, daha quru olur, rəngi solur, daha çox tökülür. Bax, bunlar üçün də məhz xüsusi seriya var ki, burada zərdabdan tutmuş kondisioner şampunacan. Və əlavə olaraq Nutri Kompleks də deyilir. Çünki Nutri Kompleks daxildən qidalanmadır saçlar üçün və dırnaqlar üçün. Və hətta universal darağımız yox, məhz bu darağ tövsiyə olunur. 28-284 darağı. Yəqin ki, bu şeylərə də fikir vermiş oldunuz. Eleo seriyası da çox bəyənilən bir seriyadır. Yəni, bunun yağları ümumən bir də maskası superdir. Yəni, saçlarla saçı hamarlamaq olar, parlaqlıq da vermək olar. Bəli, biz məhsullarımızı bilməliyik ki, istər stylingdə fikir verirsinizmi? Saçın həcmin verən musda var, buruqların düzəltməsi üçün də mus var. Yəni, adi musun özü 2 təyinatlı mus var. İstəyirsən həcm ver, istəyirsən buruq üçün istəyirsən. Həcm verən lak da var, bir də güclü bərkidən lak da var. Hamarlayan krem də var. Sprey termomüdafiə var saçı qoruyan. Yəni fikir verin ki, Expert Styling seriyasında da çox şeylər var. Siz məhsullarımızın çeşidin və o çeşidlərin təyinatını bilərsinizsə, onda öz saçlarınıza düzgün qulluq eləyib, digərlərinə də düzgün qulluq eləməyi tövsiyə eləyə bilərsiniz. Saç boyalarımızdakı tərkiblərində dedik, omega 3, omega 6 yağı var. Tərkiblərində katan yağı var. Çalarlar çoxdur. Və peşəkar ekspertin dediyindən bilinir ki, 100% ağ saçların üstünü örtür. Rəng palitramızda genişdir. Yəni 92% məhz bu nəticədən, bu boyaqlarımızın rəngindən məmnun qalıb. Məhsullarımızı sevin, özünüz işlədin ki, tövsiyəniz də qəbul olunmuş olsun.